Dindar yani realist adam. Realist nedir? Her şeyi necə var elə görür. Şeytan neyinlə məşğuldur? Şeytan bizə reallıqları təhrif edir. Dindar adam realistdir. Yani ölüm var, ömür qısadır. Bak, Quran nə danışır? Düz deyin de bunu eşitənlər mən lağa qoya bilər. Çünki əksin deyirlər axı, deyirlər realist ol. Dindarlar xəyalpərəst. Amma din başqa şeydir. Peyğəmbərin duası nədir? Allahumma ərinil əşya ya ərinil həqiqətəl əşya kəmahi. Hər şey olduğu kimi görüm. Ömür qısadır, qısa görüm. Ölüm var, ölümü görüm. Necə var elə? Bu ömrü qısa görsən, bu şeylərə diqqət edəcəksən. Şeytan neynir? Şeytan çox uzadır adamın gözündə. Çox heyif ki, mənim yaşıma çatmayanlar mənim yaşıma çatanda başa düşür. Çox yaxşı olar ki, adam təcrübə ilə yox, ağılla başa düşsün. Çox yaxşı olar.